Salam dəyərli izləyicilər, xoş gördük kanalımda. Bu günləri San Sebastian hazırlamışam. Siz də bu cür qəşəng, rahat San Sebastian hazırlamaq istəyirsinizsə, videonu sona qədər izləyin. Keçək hazırlama qaydasına. Əvvəlcə bir qaba 4 ədəd yumurta, 1 stəkan da şəkər tozu əlavə edib mikserdən keçirirəm. Yumurtaların həcmi artdıqdan sonra, deməli, üzərinə əlavə edirəm burada krem pendir. İstənilən krem pendirlərdən əlavə eləmək olar. Məsəl üçün mən bu krem pendirlərdən istifadə eləmişəm. 600 qram burada pendirimiz var. Əlavə edirəm bunu da qarışımın içərisinə və yenidən mikserlə keçirdirəm ki, elə bil pendir yumurtanın içərisində həll olsun. Bu qaydada, baxın, siz bunların hamısını bir arada da əlavə edə bilərsiniz qaba. Məsəl üçün, əvvəlcə pendiri şəkər tozu ilə də mikserdən keçirdib, daha sonra bir-bir yumurtanı əlavə edə bilərsiniz. Yəni, bu qayda mənim üçün daha rahat oldu. Ona görə bu qaydada hazırladım. Mikserdən keçirdəndən sonra, pendir tam həll olandan sonra üzərinə 2 stəkan dolu qaymaq əlavə elədim. Burada bizim qaymağımız bitki mənşəli olduğuna görə, 26-27% olduğuna görə də 50 qram ərinmiş kərə yağı. Hökmandakı kərə yağı dadına görə əlavə edirəm və gördüyünüz kimi mikserdən keçirdirəm. Daha sonra 2 qaşıq təpələmə dolu 2 xörək qaşığı unda istifadə edirəm. Yenə bunları mikserdən keçirdirəm. Sonda üzərinə bir paket yadımdan çıxmışdı, daha doğrusu vanilini əlavə elədim. Burada da düşməyib, bir çimdik də bura halallıq üçün duz əlavə eləmişəm. Əziz xanımlar, siz burada məsəl üçün 33% qaymaqdan istifadə edə bilərsiniz. El olanda yağa ehtiyac qalmır. Yəni yağa ehtiyac yoxdur əlavə eləməyə. Qabımız 20 diametrdir. Çəmbərin alt hissəsi olmadığına görə altını falqa ilə bükmüşəm. Kənarlarını yağlı kağızı qeyd edim ki, əzmişəm əlimdə. Biraz elə bir qırışlandırmışam. Qabın qıraqlarını örtmüşəm. Daha sonra içərisinə də 20 diametrli yağlı kağız yerləşdirmişəm. Çox rahat beləncə olanda çıxır elə bil çəmbərdən. Kağızı da biraz qabdan hündür eləmək lazımdır ki, istər-istəməz bu şişir. Sonra yerləşdirirəm sobaya, elə bil 200 dərəcəli sobada, hətta 180-200 dərəcəyə qədər istilik olan sobada qoyuram bişməyə. Hardasa 35 dəqiqəyə bizim San Sebastianımız hazır olur. Hazır olandan da sonra çıxardıram. Burada gördüyünüz kimi möhkəm, yəni biskvit kimi olmur. İçərisi elə bilirsən ki, çox yumuşaq, yəni yellənir biskvit. Elə bilirsən bişməyib, amma əslində belə olmalıdır. Daha sonra qoyuram hardasa 4 saat, 5 saat qalıb soyuyandan sonra, tam soyuyandan sonra elə bir kağızını çəmbərdən çıxardıb kağızını qoparıram. Gördüyünüz kimi kağız da çox rahat şəkildə qopdu San Sebastiandan. Hazır oldu. Burada da kəsib sizə servis edirəm. Deməli, soyudu burada. Çəkilişə görə bir damcı elə bir istilik canında qalmışdı orta hissəsində. Biraz çətin kəsildi. Amma ki, tam soyuyandan sonra bu hardasa bir neçə saat qalıb soyuyandan sonra bu kəsiləndə elə bir ki, tamam daha da rahat çıxır, kəsəndə daha doğrusu dilimləri. Burada da kəsib iç tərkibini göstərirəm. Çox gözəl, əla, ləzzətli San Sebastianımız alındı. Əziz izləyicilər, səhifəm yeni olduğu üçün abunə olub dəstək olmağı da unutmayın. Hələlik.